Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində yeni 3 otaqlı mənzilimiz satışa çıxıb. Mənzil 7 mərtəbəli binada yerləşir. Onun sahəsi 86.36 kvadrat metrdir. 3 otaqlıdır. Mənzilimizin zalı. Sanitar qovşaqlara ayrı, bahalı duş kabin. İşlək vəziyyətdədir. Mətbəx. Belə bir balkonu var. Panoraması parkadır. Yataq otağı. Daha bir yataq otağı. Mənzilimiz 3 otaqlıdır, yeni başda yerləşir. Kanalımıza abunə olmağı unutmayın.